səhər tezdən 2 dənə iynə vurublar. İndi də halı çox pisdir. İndi həkimlərə məlumat veriblər, gəlməlidirlər var. Uzanmış vəziyyətdədir. Yəni heç bir onun bu xəstə uyğun olaraq çarpayı, döşək rejimi yoxdur. Yox. İbtidai səviyyədədir. Uzanmış vəziyyətdədir, amma məlumat verdi ki, səhər tezdən ona 2 iynə vurulub. İndi növbəti dəfə halı pisləşir. Kamerada saxlayırlar da? Mədə içəridədir, qəfəsin içində. Yəni oradakı taxta skamyekanın üzərinə uzadırlar? Taxta skamyekanın üzərindədir, bəs salam, başqa bir şey yoxdur. Leyla xanım yanındadır? Leyla xanım yanındadır. Bəs məhkəmə nə dedi? Məhkəmə fasilə elan edib, həkimləri gözləyir. Arif Yunusun davleniyası, təzyiqi indi neçədir? Heç bir məlumatım yoxdur. Həkimləri gözləyir ki, nəticəni bəlkə elandı. Bayılmış vəziyyətdədir, yoxsa? Belə pis, halı pis vəziyyətdədir, gözləri yumulu vəziyyətdədir. Leyla xanım ona ibtidai belə deyək ki, yardım göstərir. Amma həkim gəlməyib belə? Hələ ki, həkim yoxdur. Amma məlumat verildi ki, səhər tezən 2 iynə vurulub. Belə vəziyyətdə davam edib. Necə qiymətləndirirsiniz? Məhkəmə davam edə bilərmi belə şəraitdə? Məhkəməni biz istəsək də, istəməsək də yəqin davam edəcəklər. Yəni, mən belə başa düşürəm ki, belə ekspromta hamısını tezləşdirmək istəyirlər. Fasilə elan ediblər də indi? Bir yarım saat fasilə veriblər. Çox sağ olun, təşəkkür. Bir dənə də bağlamadır.